Son zamanlar bütün dünyada, eləcə də ölkəmizdə, xüsusilə də gənclər arasında çox geniş yayılmış energetik içkilərin qəbulu halları var. Avropa Ürək Cəmiyyətinin Avropada keçirilən bir neçə konferansında buna xüsusilə yer ayrıldı və müəyyən statistikalar göstərildi ki, energetik içkilərdən ifrat dərəcədə istifadə edən xüsusən gənclərdə qəflət ürək dayanması halları baş verir. Bunun altında isə energetik içkilərin ürəkdə sistolik yüklənmə, xüsusi ritm problemləri meydana gətirilməsi və sonradan ani ürək dayanması ilə özünü göstərə bilər. Ürək əzələsinin bir qrup xəstəliklərini buna misal gətirə bilərik. Misal üçün, ürək xəstəliklərinin bəzi xəstəlikləri var ki, bu ürək çatışmazlığı kimi özünü göstərir, amma pasientin ondan xəbəri yoxdur. Hansılardır? Misal üçün, kardiomiopatiyanın növləri. Anadan gəlmə bir qrup səbəblərdən, tutaq ki, anadan gəlmə ürək qüsurlarına bağlı olaraq, keçirilmiş iltihabı xəstəliklərin ürək əzələsinə təsiri nəticəsində, ürək qapaqlarının çatışmazlığı zamanı, bu həm iltihabı ola bilər, həm anında gəlmə qüsurlarının çox belə adət eləmiş məsələ var, deyirlər ki, ürək qapağı bir işləmir. Belə bir məsələlər var. Sadə bir məsələlər var, amma çox eşitdiyimiz. Pasient ona reaksiya vermir, müayinə etdirmir özünü və ürəkdə remodelling dediyimiz ürəyin ölçülərinin anormal dərəcədə dəyişməsi, paradoksal bir form alır ürək və belə olduğu təqdirdə əlbəttə geri dönülməz proseslər baş verə bilir.